77 şəhidimizdən biri Elnur Məhərrəmovun qan donduran həyat hekayəsi. 21 yaşlı şəhid Elnur Məhərrəmov Göyçay rayon Şəkər kənd qəbristanlığında dəfn edilib. Ailədə 4 uşaq olan Elnur Gili çox kasıb, demək olar ki, aclıq, yoxsulluq içində yaşayırlar. Ev demək olmaz yaşadıqları yerə. Çarpayı, stol, stul yoxdur deyə döşəmənin üzərində yatırlar. Yerdə otururlar. Pəncərə, şüşələri, evin əşyaları ümumiyyətlə yoxdur. Evin işığını və qazını borcları olduğu üçün kəsiblər. Hətta bir neçə ay öncə atanın ayağına misbar batdığı üçün yara edib. Həkimə getməyə pulu olmayıb. Bunu eşidən əskər Elnur, kimdənsə borc alıb atasına göndərib ki, ata, get ayağını müalicə elətdir. Elnur Azərbaycan Universitetində oxuyurdu. Təhsil haqqını ödəyə bilmədiyi üçün məktəbi yarımçıq qoyub hərbi xidmətə gedibmiş. Allah rəhmət eləsin, nur içində yatsın.